Həyatın mənasını başa düşsək, var olmağın özünün nə qədər böyük nimət olduğunu bilsək, içindən şükür çıxacaq. Şükür hala çevriləcək. Deyəcək, vay gözəl Allahım, nə lütf eləmsən məni yaratmasan, ölərəm sənin üçün, başqa dolanan, bu bəndə Allah münasibəti budur. Amma adam həyatı anlamasa, deyəcək, sual versin onunla ki, səni yaradan Rəbbivə qarşı hissin nədir? Yaradan, deyəcək, yaradıb da. Nə böyükdür ki, yaradıb. Necə yəni, səni yaradıb, sənə həyat verib, deyir, versin də həyat. Xaşırıram, heç yaratmayardı. Nə üçün yaradıb? Çünki bu insanın həyat anlayışı yanlışdır. Həyat haqqında düzgün təsəvvürü yoxdur, düzgün əlaqəsi yoxdur. Həyatın necə ləzzətli bir şey olduğunu anlasa insan, desən ki, bilirsən ki, səni kim yaradıb? Allah, deyər, onu göstər mənə doğrudan. Ay, ona mən qurban olum, onun başına dolanın. O mənə bu həyatı bəxş eləyib, o məni var eləyib. Yaradan sözünün məna yükü belə olar, məsələn, əzizim. Yaradan sözünün məna yükü belə deyil, qurudur, soyuqdur, istiliyi yoxdur sözün bizim üçün. Bizim mənəviyyat yükümüzün böyük bir hissəsi həyat sütunu üzərində olmalıdır. Mən varam anlayışına yüklənməli, mən varam. O qədər şirin mövzudur. Amma gərək adam özü başa düşsün. Özü tikə-tikə eləyəsən, fəryad eləyəsən, minbərdən düzəlmir məsələn. Ona görə hədislər üç cür ibadət eləyən var deyir. Bir, cənnət üçün ibadət eləyənlər tacirlərdir. Mənfəət üçün ibadət eləyir. İki, cəhənnəm qorxusundan ibadət eləyənlər kölələrdir. Hədis dilinə desək. Və bir ibadət də var, azad adamların ibadəti, azad insanların ibadəti. Bu hansı ibadətdir? Şükür edənlərin ibadəti, şükür eləyənlərin ibadəti. Bu cümləyə diqqət edin, mən sənə gələcəyə görə bəndəli eləmirəm, keçmişə görə bəndəli eləyirəm. Mən sənə baş verəcək nəyəsə görə bəndəli eləmirəm, artıq baş vermiş nəyəsə görə bəndəli eləyirəm. Bu çox mühüm məsələdir. Olacaq şeyə görə yox, nə zamansa olacaq. Artıq baş vermiş şeyə görə təşəkkür edirəm. Keçmişdə bir möhtəşəm hadisə baş verib. Ona görə mən sənə minnətdaram. O hadisə nədir? O hadisə budur ki, mən varam, mən yaranmışam. Bu möhtəşəm hadisədir. Mən xəlq olunmuşam. Biri var, gələcəkdə məni cənnətə aparacaqsan, deyə sənə ibadət edirəm. Gələcəkdə məni cəhənnəmdən qurtaracaqsan deyə sənə ibadət eləyirəm. Biri də var ki, yox, mən varam, çox sağ ol ki, varam. Bax, bu azad adamların ibadəti. Çox sağ ol ki, varam, nə yaxşı ki, var eləmsən məni. İbadət budur. Adam ataya yaxşılıq eləmir ki, atama yaxşılıq eləyim ki, mənim üçün ev alsın. Belə necə münasibət olar? Atama xidmət eləyim ki, mənə ev alsın, ev bağışlasın. Bir də var ki, yox, atama artıq baş vermiş şeyə görə xidmət edirəm. O artıq elədiyini eləyib, məni böyüdüb, boya başa çatdırıb, mənə atalıq edib və mən ona təşəkkür edirəm, ona xidmət edirəm. Var olmağın mənasını başa düşsək bilərik, o qədər şirin neymətdir ki, hazıram əbədi olaraq sənə ibadət edeyim o şirin neymətə görə. Bu olur azad adamların ibadəti. Həyat neyməti çox mühümdir. Mən varam və həmişə varam. Bu iki məsələnin üzərində məni dinləyənlər köklənsələr yaxşı olar. Mən varam və mən həmişə varam. Az hissəsini burada varam dünyada. Həmişə o tərəfdə var olacam. Dünya bir cəhətdən axirətdən üstün yerdir, bir cəhətdən. Bir cəhətdən dünyanın bir önəmli cəhəti var ki, axirətdə o cəhət yoxdur. O nədir? Onu belə deyək, neynədin elədin? O bura aiddir.
Müddəti qısadır, bunun özü məqsəd olmamalıdır. Amma müddəti qısadır, nə qazandım burada qazandım. Ondan olur, onda başlasın aktiv çalışmaq. Qısa bir fürsətdir bu. Onda bu baxımdan baxanda 2-50 dünyadan yapışırsan ki, bunun hər saniyəsi mənim üçün yüksəliş fürsətidir. Mən dünyadan köçəndən sonra 1 santimetrdə məqamım, mənzilimi ahirətdə dəyişməyə gücüm çatmayacaq. Neynədimsə burada elədim bu 70 il ərzində, çox olsa 70 ili, indi lap qısalır bəzən görürsən adamların ömrü. Allah ömür versin və bu yeganə bir fürsətdir. Onda insan başlayır aktiv həyat sürməyə. Mən burada yüksəlməliyəm, şans buradadır. Həyata fürsət kimi baxanda tez keçən, onda adam tez yapışır ki, tez bundan istifadə edin və həyəcanlı bir həyat yaranır. O tərəfdəki mükafatın şövqü buranı həyəcanlandırır. Qısadır, tələs, oturma, pasiv olma. Hər saniyəsini xeyrə çevir. Sari'u ilə məğfirətin min Rabbikum. Tələsin Rəbbinizin məğfirətinə tərəf. Onda müsabiqə mühiti yaranır. Yarış mühiti yaranır. 70 illik ömrümdə milyardlarla illik ömrümün müqəddəratı təyin olunur. Hər şey burdan asılıdır. Onda qaçaqaç bir həyat yaranır. Önəmli olur həyat sənin üçün. Oray üçün yorulmadan çalışır onda, onda cəmiyyət inkişaf eləyir. İki günü bir-birinə bərabər olan məlundur, deyir müsəlman. Yəni, inkişafdan bir gün qaldınsa, Allahın rəhmətindən uzaqlaşdın. Hər bir anı dəyərli olan dünyada yaşayırıq. Müddət baxımından qısadır, hədəf olmaq üçün aşağıdır, amma vasitə olmaq üçün çox mühüm bir yerdir.